Salam, axşamınız xeyir olsun. Xoş gördük sizi. Mən Kurikulum Hazırlıq Mərkəzinin rəhbəri və təlimçisi Aytəkir Rəsulova. Bu gün sizə kurikulumdan mövzu sınağı 1-in testimizin izahını vermək istəyirəm. Mövzu sınağı 1-in mövzuları inteqrasiya, kompetensiya və təfəkkür dərsini əhatə edir. Tam 2025-2026-cı il çərçivə sənədinə uyğun olaraq hazırlanmışdır. Suallarımız hər biri həmlik həm də sertifikasiya çərçivə sənədinə uyğun olaraq situasiya tipli, uzun, geniş, əsl qəbul tipli olan suallardır. Gəlin başlayaq birinci sualımızın izahından. Birinci sualımızda qeyd olunur ki, hansı situasiyada hansı təfəkkür növü verilmişdir? Təfəkkür növlərinin adı qeyd olunub və hər situasiyanı öz yerinə uyğunlaşdırmaq lazımdır. A bəndindəki verilib ki, deyir şagirdə iki fərqli mənbədən ilin təşkili haqqında məlumat verilir. Birində istiliyin artmasına insanların fəaliyyəti ilə əlaqələndirir. Digəri isə bunu təbii proses adlandırırlar. Uşaqların yarısı deyir ki, istilik insanın fəaliyyətinə bağlıdır, digəri deyir ki, bu bir təbii prosesdir. Şagirddən istənilir. Bu iki mənbəni müqayisə elə, iddiaların nə üstündə dayandığını araşdır, hansının daha etibarlı olduğunu əsaslandır. İki dənə nüans var. Burada bir debat gedir sanki və hansının daha etibarlı olduğunu şagird tapmalıdır, sübut eləməlidir, isbat eləməlidir. Bu da nə deməkdir bizdə? Tənqidi təfəkkürə aiddir. 1 oldu elə bizim tənqidi təfəkkürə aid. 1-ə gedəcəkdir A. İkinciyə baxaq. Müəllim deyir sinifdə karton, ip, kağız, stəkan və boya paylayır. Tapşırıq belədir. Su israfını azaltmaq üçün yeni bir məktəb içi xəbərdarlıq modeli düzəldin. Model həm vizual olsun, həm də mesajı yeni formada çatdırsın. Yəni şagirdlər sanki bir alət düzəltməlidirlər ki, su israfından bağlı, su çox axdığı zaman o zəng çalsınmı, neynəsinmi, belə bir şey olmalıdır. Və uşaqlar yeni bir şey kəşf edəcəklər. Bu da nə deməkdir bizdə? Yaradıcı təfəkkürə aiddir. Yaradıcı təfəkkür bizdə üçüncüdə idi, yəni üçə gedəcəkdir B. İkiyə baxağın, C-yə baxağın. Şagirdə belə bir xəbər təqdim olunur. Yeni araşdırmaya görə telefonlardan gələn işıq yaddaşı 70% zəiflədir, müəllim deyir. Telefonun mənfi və müsbət cəhətlərini böyükdən kiçiyə doğru ardıcıllıqla sıralayın. Burada şagird məntiqlə düşünür, kiçikdən böyüyə doğru düzür. Ən mənfisi budur, biraz mənfisi budur, biraz da budur. Yəni uşaq bunu məntiqlə eləyir. Ardıcıllıqla düzmək nəyə aiddir bizdə? Məntiqi təfəkkürə aiddir. C gedəcəkdir məntiqiyə, yəni ikinciyə. 1-ə oldu hələ ki A, 3-ə oldu B, 2-yə də oldu C. D-yə baxağın. Sinifdə debat keçirilir. Debat varsa artıq avtomatik olaraq biz düşünürük ki, burada tənqidi təfəkkür olacaq. Amma heç də bütün sualları bu cür götürmürük. Sualı həmişə incələyib axıra qədər oxuyuruq ki, birdən fərqli bir nüans çıxa bilər. Debat keçirilir. Dərslərdə texnologiya istifadəsi artırılmalıdır, yoxsa azaldılmalıdır? Şagirdlərdən gözlənilir ki, arqumentləri qiymətləndirsinlər, yanlışları tapsınlar, iddiaların gücünü ölçsünlər. Bəli, iki dənə nüans verilir. Artırılsınmı, azaldılsınmı? Şagirdlər də arqumentləri, fikirləri qiymətləndirirlər. Ümumiyyətlə tənqidi təfəkkür, sübut eləmək, isbat eləmək, bir insan başqa insan haqqında olan fikirləri, nəyəsə münasibət bildirmək, yoldaş qiymətləndirməsi, özünü qiymətləndirmə, bunlar hər biri tənqidi təfəkkürə aiddir. Və 2 də D də bizdə elə birinciyə aid olacaq. Yəni tənqidi təfəkkürə aid olacaqdır. 1 AD, 2 C, 3 də B-yə aid olacaqdır. D variantında biz bayaq sizə dedim ki, bu həm də tənqidiyə yox, başqa bir nüansa aid ola bilər. Məsəl üçün biz bunun axırını qursaq ki, müəllim şagirdlərə yeni bir texnologiya, debatı qurur falan, debat var cümləmizdə. Axırını qururam ki, şagirdlərə yeni bir şey tutaq ki, düzəltmək tapşırılır ki, hansısın ki daha yaxşıdır. Yenə orada tənqidi təfəkkür olsa belə, artıq yeni bir şey kəşf etmək var deyə cavabımız artıq bu zaman yaradıcı olacaqdır. Bilirsiniz ki, təfəkkür dərsində mən demişəm, məntiqi, tənqidi, yaradıcı. Bu üçündən ən böyük yaradıcıdır. Cümləmizdə həm tənqidi, həm yaradıcı varsa, bizdən əgər birini götürmək istənilirsə, biz ən böyüyünü, yaradıcını götürürük. Yəni debat olan cümləni qaçıb o dəqiqə tənqidi götürmürük. Cümlənin axıra qədər oxuyuruq. Ola bilər ki, cümlənin axırında elə bir söz yazım ki, geçsin o yaradıcıya aid olsun. Baxaq ikinci sualımıza. Deyir neçəsi yanlışdır. Çox gözəl suallarımızdan biridir.
Birincidə tənqidi təfəkkürə aiddirmi görək bu. Müəllim şagirdlərə mətn verir. Bu mətndə müəllifin mövqeyi nədir? 3 fərqli arqument göstərir ki, bunu əsaslandırın. Şagirdlər müqayisə edirlər, güclü və zəif tərəflər tapırlar. Arqument, müəllifin mövqeyini tapmaq bizdə baxan kimi bilirik ki, artıq nəyəsə fikir bildirmək, kiməsə fikir bildirmək ki, müəllif burada bunu demək istəyib. Müəllifin fikrini biz isbat edirik. Ona biz sanki qarşı çıxırıq. Bizim tənqidi təfəkkürə aiddir. Birimiz düzgündür. İkiyə baxağın, deyir fənn üstü inteqrasiya. İkidə qeyd olunur ki, riyaziyyat dərsində müəllim temperatur dərsini keçərkən coğrafiyadan nümunə gətirir. İqlim qurşağını izah edir, sonra deyir bunu qrafiklə təsvir edir. Burada fənn üstüyə aid əslində heç nə yoxdur. Riyaziyyat dərsi var, 1, coğrafiya dərsi var, 2, qrafiklə təsvir var, həmçinin temperatur dərsi var, fizika mövzusunda 3 mövzu var. Ancaq olacaqda fənn arası inteqrasiya. İkimiz yanlışdır. Üçüncüyə baxırıq. Şagirdə qarşı təlim-tərbiyə aşılamaq istəyən müəllim. Uşağı görün nə deyir? Deyir ki, uşaq qrup işində işləyir. Müəllim bildirir ki, sənin zəif fikirlərin var, heç danışma. Uşağı kənarlaşdırır qrupdan. Başqaları deyir, qoy daha yaxşı işləsin. Müəllimin bu addımı, dəstəkləyici mühiti pozmaq, şagirdə qarşı qəyəzi davranmaq, bərabər imkanlarını pozmaq və müəllimin davranışına ziddir. Ona görə 3 yanlışdır. Hələ ki 2 yanlışımız var. 4-ə baxağın. Öyrənmək kompetensiyası. Deyir, müəllim tapşırığı izah eləyir. Dağılın uşaqlara deyir. Araşdırma eləyin. Öz nəticənizi mənim yox, mənbələrin köməyi ilə formalaşdırın. Nəticədə hansı metodun sizə daha faydalı olduğunu yazın. Və deyir ki, burada öz nəticənizi yazın. Hansıda sizə faydalanır? Bir insan özü haqqında qərar qəbul etməlidir. Özü haqqında bir fikir çıxartmalıdır. Bu da bizdə hansı kompetensiyamıza aid edir? Şəxsi sosial, öyrənmək. Müəllim izah eləyir, öyrədin, indi siz öyrəndiyinizi yazın. Öyrənmək kompetensiyasına aiddir. Bəli, düzgündür. Bunun adını şəxsi də verə bilərdi, şəxsi sosial da verə bilərdi, öyrənmək də verə bilərdi. Hər biri ilə eyni kompetensiyaya aiddir. 4 düzgündür. Hələ ki, 2 dənəmiz səhvdir, 2 və 3. 5-ciyə baxaq. Görək hansı bizdə səhvdir. 5-ci. Yalnız deyir fənn arası inteqrasiyaya aiddir. Birdə bir çox kompetensiyalar var. Baxaq 5-ə. İngilis dili dərsində müəllim şagirdlərə real həyatı problem verir. Deyir, dərsdən sonra məktəbdə tullantıların azalması üçün kampaniya planı hazırlayın. Şagirdlər də posteri hazırlayırlar, nitqə hazırlayırlar, şüar hazırlayırlar, təqdim edirlər. Burada baxan kimi görürük ki, biz dərsdən sonra hazırlanıb bu. Fənn üstü inteqrasiyada var. İngilis dili dərsidir, təbiət fənni var. Posterdirsə bizdə texnologiya fənni var, nitqdirsə ədəbiyyat fənni var. Bir çox fənlər var, bəli, fənn arası inteqrasiya var, amma fənn üstü də var. Və kompetensiyalar hansı kompetensiya var? İngilis dili dərsində bunu çox güman ki, ingilis dilində yeyəcəklər. Çox dil bilmək kompetensiyası da var. Şagirdlər plan hazırlayırsa, mühəndislik kompetensiyası da var. Bu da var. Düzdür, bir çox kompetensiyalar var. Amma yanlışdır niyə? Yalnız fənlər arası yoxdur. Həm də fənn üstü var. 3 dənəmiz yanlış oldu bizim burada. Hansılar? 2, hansı ki bizim burada yenə fənn arası inteqrasiyamız da var idi, yanlış idi. 3-ümüz yanlış idi ki, müəllimin davranışı uşağa travma verirdi. Bir də 5 yanlış idi. Növbəti sualımızda. Deyir, təbiət fənnində dərs zamanı müəllim şagirdlərə real həyatı problem verir. Şagirdlərdən problemlə bağlı slayd, plakat, mətn hazırlamağı tapşırıq kimi verir. Aha, bunu səhv olub üzrlü sayın. Və dərs zamanı 10 dəqiqə ərzində problemlə bağlı fərqli həll yolunu tapmağı, fikrini həm də öz sözü ilə ifadə etmələrini istəyir. Aydındır, görün nə gözəl sualdır. Deməli, görək hansı səhvdir bununla bağlı. Baxın, burada təbiət fənnidir. Problem verilib şagirdə. Slayd hazırlamalıdır, informatikançıdır, plakat hazırlamalıdır, olsun rəsm dərsində, çünki çəkməlidir həm də ona bir şey. Yəni, fənn arası inteqrasiya var, aydındır. Həm də fərqli həll yolu tapmaq, yaradıcılıq da bizdə bu. Həm də ola bilər ki, proqrektiv təfəkkür var bizim burada. Həm də deyir, öz sözündən bunu ifadə elə. Əgər şagird də bunu öz sözündən ifadə eləyirsə, özü danışırsa, deməli, şagird burada verbal həm də təfəkkürdən, yəni verbal məntiqdən istifadə edir. Baxaq, görək hansı səhvdir. Deyir, müəllim şagirdlərdə texnologiya savadlılığını formalaşdırmaq istəyir. Okey, qalsın. Çünki uşaq bunu kompüterdə hazırlayacaq da bu slaydı. Texnologiya olsun. Baxaq, ikincisi. Müəllim şagirdlərdə fənn arası inteqrasiya formalaşdırmaq istəyir. Bəli, bu da olsun, var. Deməli, C bəndində. Müəllim şagirdlərdə produktiv təfəkkür formalaşdırmaq istəyir. Bəli, produktiv də var, düzgündür. Gəlin biz burada səhvlərimizi düzəldək ki, sonra digər tələbələrə bu problem yaratmasın. Üzrlü sayın səhvlərimiz üçün elementar bir səhvlərdir. Amma dərs zamanı baş verən hadisələr, eyb yox. Deməli, deyir ki, nə? Harada qalmışdım? Aha.
burada. Baxaq cavablarımıza. Hə, Səharda səhv eləmişdik. Deyirdik ki, burada müəllim şagirdlərdə bəli, produktiv formalaşdırmaq istəyir, düzgün idi. Sonra deyir ki, müəllim şagirdlərdə fənn üstünü formalaşdırmaq istəyir. Baxaq görək niyə səhvdir bu? Y bəndində praktik var, çünki əleyşo düzəldir. Produktiv var, problem həll eləyir. Elmi kompetensiya var, niyə? Şagird burada bəli, elmi kompetensiyada həm mətn hazırlayır, həm riyazidir, həm mühəndis kimi iş görür uşaq, texnologiya var, kompüterdən istifadə var, aydındır, riyazi, elmi, mühəndisi, təbiət fənni də elə elmi kompetensiyaya aiddir. Bu da düzgündür. Niyə bizim müəllimlər burada deməli? Niyə bizim burada fənn üstü inteqrasiyamız yoxdur? Ona görə bizim burada fənn üstü inteqrasiyamız yoxdur ki. Çünki bunu düzəldə bilmədim, nəsə eybi yox, geri qayıdağın. Aha. Burada niyə fənn üstü yox? Çünki bunlar hamısı 1:45 dəqiqəlik dərs zamanı baş verir. Dərs zamanı, hətta baxın orada deyir ki, dərs zamanı şagirdlər bunu hazırlayırlar. Hətta deyir dərsin axırında 10 dəqiqə qalmış filan şey edirlər. Yəni bu 45 dəqiqəyə də yekunlaşır. Uşaqlar burada dərsdən sonra çıxmırlar. Ona görə burada bizim fənn üstü inteqrasiyamız yoxdur. Ancaq bizim burada fənn arası inteqrasiyamız. Baxın deyir dərs zamanı. Açar sözümüz. Dərs zamanı. Müəllim problem verib dərs zamanı. Və deyir ki, dərs zamanı 10 dəqiqə ərzində həll yol tapmalıdırlar. Müəllim bunu tapşırıq kimi verib, bunları həll yol tapmalıdırlar. Və müəllim bunlara deyir ki, həll yolunda öz sözünü ifadə elə. Hələ bunlar evə gedib plakat, slayd hazırlamayıblar. Hələ bunu tapşırıq kimi verib sayacaq. Hələ bunu verib şagirdlərə. Müəllim şagirdlərdə bəli, formalaşdırmaq istəyir mühəndisliyi, formalaşdırmaq istəyir elmi kompetensiyanı, amma hələ hazır deyil axı, hələ istəyir bunu formalaşdırmaq. Buna görə bizim burada müəllimlər fənn üstü inteqrasiyamız deyə bir şeyimiz yoxdur. Olacaq ancaq səhvimiz nə? Fənn üstü inteqrasiyaya aid olmağın nüansı səhvdir. Növbəti suala baxaq. Müəllim deyir ki, şagirdə təsəvvür edin ki, etdiyiniz səhvlərin nəticələrini indi görürsünüz. Yəni deyir ki, səhv eləmirsən və indi onun nəticəsini görürsən. Yenidən eyni səhv addımı atarsanmı? Deyir, bunu düşün. İndiki halda səhvlərindən çıxış yolu tapmaq üçün, problemi həll etmək üçün hər yolu tap. Deyir, müəllim şagirdləri nəyi formalaşdırmaq istəyir? Bilirsiniz ki, bizim 3 yeni anlayışımız daxil olub kurikuluma. Bunun biri praktikdir, biri abstraktdır, biri də produktivdir. Baxın, abstrakt bizdə mücərrəd varlıqlarla bağlı idi. Praktik isə bizdə budur ki, baxın, praktika deyirik də, insanın sanki həyat praktikası. Bu da deyirsən, deyir, bu səhv eləmirsən, indi onu görürsən. Bir də bunu eləyərsənmi? Deyirdik ki, insanın nədənsə hər bir təcrübə qazanması, nəticə çıxartması, bax, bu bizim praktik təfəkkürümüzə aid idi. Yəni, həyat dərsi çıxardır uşaq bundan, bir də eyni şeyləri eləmir. Artıq o bununla bağlı praktika alınır, bu cür düşünək. Bir də praktik əl düzəltmək də bu təfəkkür növünə aiddir. Həm də uşaq burada problemi həll edir. Problem həll etməklə bağlı olanda düşünmə formamız bizdə produktivdir. Cavabımız olacaq praktik və produktiv. Bunu niyə belə keçib anlamıram, eyb yoxdur. Baxaq. Baxaq növbəti sualımıza. Deyir 9-cu sinifdə enerji və çevrilmələr mövzusunu keçən müəllim Günel xanım dərsə daxil olanda görür ki, Günel adlı müəllim var, enerji çevirmələri adlı dərs keçir. Dərsi zaman daxil olan zaman görür ki, bəziləri stolun üstündə kiçik mexaniki oyuncaqları söküb, yeni enerji növlərini müzakirə edirlər. Görür ki, sökürlər, müzakirə edirlər. Bəziləri isə dərsə aid olmayan telefon videolarına baxırlar, telefonda videolara baxırlar, dərsdə maraqlanmırlar. Bəziləri isə bir-birinə bugün enerjim yox idi, səndən yaxşı enerji almışam deyir. Günel xanım mövzunu praktik şəkildə izah etmək üçün sinifi 3 qrupa bölür. Yəni səhvlərimizi bura girmişkən düzəldək. Aha, baxaq görək hansı qrupda nə baş verib. Çox gözəl sualımızdır bu da ki, hansı qrup hansı təfəkkür növündən istifadə edir. Baxın, deyir ki, bir qrup oyuncaq söküb yenidən yığır, bir qrup telefona baxır, o biri isə deyir ki, mən səndən yaxşı enerji aldım. A qrupu sökülmüş oyuncaqlardan istifadə edərək enerji çevrilməsini özləri gördükləri təcrübələrə uyğun şəkildə nəticə çıxararaq nümayiş etdirirlər. Bayaq dedik ki, həm enerji düzəltmək, həm də hər nəyinsə təcrübə götürmək, nəyinsə nəticə çıxartmaq, nəyəsə baxıb artıq eyni şeyi təkrarlamamaq nəyimizə aiddir bizim? Praktikimizə aiddir. Bir oldu praktik, həndə qalsın.
İkinci, günlük həyatında enerji təcrübələrinə kreativ nümunələr tapmalı. Hər insanın fərqli enerjisi, fərqli aurası var cümləsindəki enerji ilə fizikada olan enerji arasında əlaqə olub-olmaması haqqında düşünməlidir. Fikrini ifadə eləməlidir. Enerji, aura olmayan bir şeydir də bu. İnsan enerjisi. Toxunmaq mümkün deyil. Bu bizim abstraktımıza aiddir. 1. Praktik, 2 oldu abstrakt. 3-ə baxaq. Məktəbdə enerji itkisinin səbəblərini araşdırmalı, problemə yeni həll yolu axtarmalıdır. Real tətbiq oluna bilən həll yolunu kəşf eləməlidir. Axtarmalı, həll yolu hazırlamalıdır. Sanki problemi həll etmək lazım idi. A nə oldu bizdə? A oldu praktik, B oldu enerjiyə toxunmaq olmurdu abstrakt, C də oldu produktiv təfəkkür növü. Növbəti suala baxaq. Deyir ki, hansı davranış yanlışdır? Bax, oxuyaq indi situasiyamızı. Deyir, müəllim dərsdə qrup iş təşkil edir. Şagirdlərdən biri deyir ki, tapşırığın həlli üçün başqa, daha yaradıcı yol sınamaq istəyir. Digər şagird yoldaşının fikrini tamamlanmadan sözünü kəsir. Valideyn də məktəbdən sonra, yəni müəllimə yazır, uşağın əməkdaşlıqda çətinlik çəkdiyini bildirir. Uşağın biri deyir ki, yaradıcı yol sınamaq istəyirəm. Bu vağon sözünü biri kəsir. Bu uşağın da, yəni hansı bir uşağın da valideyni deyir ki, uşaq əməkdaşlıq zamanı çətinlik çəkir. Müəllim həmsini fidaya eləməlidir. Həm də fərqli təfəkkür formalarını dəyərləndirməlidir. Həm də valideynlə etik bir ünsiyyət qurmalıdır. Baxaq o suala. Deyir müəllim, söz kəsmə davranışını yumşaq şəkildə dayandırıb, danışanı sona qədər dinləməyə şərait yaradır. Baxın, bəli, düzgündür. Müəllim ola bilər ki, söz kəsir, kimsə bir sözünü kəsir. Müəllim o söz kəsəni dayandırır ki, sən bunu aşağı qədər dinlə. O uzun düzgündür. B bəndində. Müəllim yaradıcı təklif edən şagirdə bu maraqlı yanaşmadır deyə istiqamətləndirir. Düzgündür. Müəllim valideynə əməkdaşlıq bacarığını birlikdə izləyək deyə deyir və əməkdaşlığı dəstəkləyir. Olar, düzgündür. D bəndində. Müəllim qrupda rolları güclü tərəflərə uyğun bölməyi təklif edir. Müəllim demək, rolları güclü tərəflərə deyir bölək. Müəllim bunu bildirir. Y bəndində müəllim fərqli yanaşmanı qəbul etsə də, tapşırığı yalnız bir üsulla etmək daha əlverişli olar deyir və şagirdin fikrini yeniyə yönəlməsinin qarşısını alır. Baxın, deməli, güclü və zəif. Müəllim qrupda bu sualı mən bir dənə düzəldim. Güclü və zəif tərəflərə uyğun. Güclü və zəif tərəflərə. Yəni müəllim şagirdlərə rol verəndə hamının öz səviyyəsində verir. Güclüyə güclü rol, zəifə zəif rol. Güclüyə çətin sual, zəifə asan sual. Burada yəqin ki, bunu bildirmək istəmişəm. Özüm yazdığım, özüm sualla şaşmadım biraz. Amma baxan kimi görürük ki, bizim yerbənimiz tamamən yanlışdır. Çünki müəllim deyir ki, ancaq bir şeydən həll elə. Demək, müəllim şagirdi burada konvergent, tənbəlliyə doğru yönəldir. Amma şagird fərqli hər yolu tapmağa yönəlməlidir axı. Ona görə yerbəndimiz yanlışdır. Cavabımız da olur yerbəndi. Növbəti sualda. Şagirdlər texnologiya dərsində sinifdə aldıqları parçalardan bayraq rəngində üçbucaqlar kəsirlər. Kəsərkən müəllim onlardan bayrağın rənglərinin mənalarını, üçbucaq haqqında sual verir, nöqtəsi haqqında sual verir və onlar sonuncu dərsdən sonra məktəbin heyətini müəllim öyrədən kimi kitabda şəkillərə baxaraq bəzəməyə başlayırlar. Hansı inteqrasiya var? Texnologiya dərsidir. Heyətdə deyirlər yəqin ki bunu. Fənn üstü inteqrasiya var. Üç bucaq kəsirlər. Müəllim bunlara qayıdıb bayrağın mənası haqqında sual verir ki, bu bizim tarix dərsimizə aiddir. Bu bizim həyat bilgisi dərsimizə aiddir. Belə ibtidai aid deyək də. Aydındır. Üç bucaq haqqında sual verir. Riyaziyyat dərsimizə aiddir. Demək, nə oldu burada? Fənn arası inteqrasiya oldu, fənn üstü inteqrasiya oldu. Fənn arası, fənn üstü. Cavabımız olacaqdı C bəndi. Daha doğrusu bu bəndimiz. Fənn üstü, fənn arası inteqrasiya. Ancaq fənn üstü deyil. Siniflər arasındakı əlaqə yoxdur ki, biz bunu şagirdi götürək. Sonra fənn daxili inteqrasiyaya aid bir nüansımız yoxdur. Ən əsası fənn arasıdır və fənn üstüdür. Növbəti suala baxaq. Deyir, doğru videoları seçin. Müəllim şagird. Müəllim şagirdə olsun. Yəqin ki, bunu düzəldim. Müəllim şagirdə. Bir daha testimizdəki səhvlərə görə üzr istəyirəm. Çünki tək başına hər biri mən tərəfindən yazılıb və qısa vaxtda hazırlanıb. Müəllim şagirdə dərsdə çaşanda gülümsəyib səhv də öyrənmənin bir hissəsidir. Davam elə deyir. Bəli, düzgün addımdır. Yəni müəllim uşağın səhvinə görə pərtələmir. Düzgündür. İkinci.
Valideyn uşağın nizam-intizam problemi haqqında danışır, müəllim isə deyir ki, bu sizin məsələdir, mənlik deyil, yanlışdır. Şagirdin nizam-intizam müəllimi əlaqələndirir. İkimiz yanlışdır. Cavabımızda 2 olmayacaq. 3. Şagirdlər qrup işində razılaşa bilmir, müəllim hər ikisini dinləyərək müzakirə qaydasını xatırladır. Uşaqlar qrup işində işləyirlər, amma bir yola gələ bilmirlər. Müəllim bunlara nə edir? Yəni sinif qaydalarını xatırladır. Düzgündür. Olar. 4. Müəllim zəif nəticə göstərən şagirdi sinifdə tənqid edir. Deyir ki, qoy digərləri bunun dərs alsın. Uşağı alçaldır hamının yanında. Ən yanlış addımda kurikulumda. 4 səhvdir. 5. Valideyn uşağın bağına görə narahat olur. Müəllim onunla birlikdə plan qurur. Bəli. Müəllim onunla birlikdə plan qurur ki, ya əlavə təzəkitan məşğələyə mi gəlsin, gündə bu rejimli oxusun. Bəli, düzgündür peşimizdə. 6. Şagird tapşırıq şagird sətin gələndə müəllim deyir bu sənlik deyil, keç o birisinə. Çox yanlış addımdır. Olmaz. Şagird dərsi başa düşməyə deyir. Müəllim deyir ki, dərsdən sonra əlavə izah edərəm mən sənə bunu. Müəllim bunu təklif edir ki, dərsdən sonra sənə bunu əlavə mən izah edərəm. Bəli, düzgündür. Müəllim şagirdlərlə dərsdənkənar məşğələyə qoşulmalıdır. 7 də düzgündür. Cavabımız olur 1, 3, 5, 7. Növbəti sual. Sinifdə mətn oxu tapşırığı verilir. Mətndə Azərbaycanın müxtəlif bölgələrindəki toy adətləri təsvir olunur. Bir şagird anlamadığı sözləri şairləyir, hər birini lüğətdən axtarıb tapıb qeydlər yazır. Qrup müzakirəsi zamanı belə deyir. Gəlin təkcə oxuduqlarımızı yox, öz günlüklərimizlə müqayisə edək. Kimin ailəsində fərqli adət var? Mən sizi dinləmək istəyirəm. Çünki sonra öz təqdimatımı bu məlumatlarla zənginləşdirəcəm. Deyir ki, bunlar hansı nümunəyə uyğundur? Baxın, uşaq neyinir müəllim bunlara? Bu adətlər haqqında məlumat veribdir. Uşaqlar da bununla bağlı qeydlər yazırlar. Müzakirə zamanında şagirdin biri bu fikri bildirir. Deyir, şagird evə gedəndə mədəniyyət mövzusunda daha geniş araşdırma edərək özünü ifadə etmə kompetensiyasına yiyələnir, qeydlərini qrupla bölüşür, mən bu hissəni başa düşmədim, siz nə düşünürsünüz deyərək öyrənmə strategiyası qurur. Baxan kimi görürük ki, A bəndində bir yanlışlıq yoxdur, tam uşağın cavabına uyğundur. Amma yenə də gəlib digərlərini oxuyaq. Çünki bir ölkə, mən həmişə demişəm, bir rayonun, bir yerin adəti başqa bir yer tərəfindən əsla belə deyim də mənfi sayıla bilməz. Məsəl üçün, cənubun adətləri var ki, bu şimalda yoxdur. Onlar bir-birinə hörmət eləməlidirlər. Bu bizim mədəni məlumatlığa aiddir. Başqa bir ölkənin, başqa bir qurumun, başqa bir etnik mənşəyin, dininə, bayramına, musiqisinə, geyiminə, mədəniyyətinə hörmət mədəni məlumatlıq kompetensiyasına aiddir. Və bəndə deyir ki, şagirdə deyir elmi kompetensiyaya ehtiyacı var. Yanlışdır. Bu da elmi ilə bağlı heç nə yoxdur. S bəndində deyir şagird mətn oxumur, ancaq hazır məlumat götürür və müzakirəyə qoşulmur. Müzakirəyə qoşulmasa bu fikri bildirərdimi ki, mən də öz məlumatımı bununla zənginləşdirəcəm. Bunu bildirərdimi uşaq? Müzakirəyə qoşulub ki, bunu deyir də şagird. D bəndində deyir ki, şagird qrupda fikir demək istəsə də, özünü ifadə etməyə çətinlik çəkir. Buna görə də kənardan izləyir. Yanlış daxil öz fikrini bildirib. Y bəndində şagird müzakirədə yalnız öz marağından danışır. Onda şəxsi sosial öyrənmək zəifdir. Xeyr, öz marağından danışmır. Deyir ki, hətta deyir sizin fikrinizi də mən bilmək istəyirəm ki, özümü zənginləşdirib. Ona görə bu cavabımız da yanlışdır. Düzgün bəndimiz olur bizim A bəndi. A bəndi. Aha. Növbəti sualımızda. Müəllim şagirdlərə ölkəmizdə zəlzələ ən çox hansı bölgəmizdə ola bilər adlı mövzuda müzakirə aparmağı tapşırıq kimi verir. Deyir ki, hansı bölgəmizdə zəlzələ ola bilər. Həmçinin şagirdlər həmin bölgənin tarixi faktları haqqında da məlumat əldə etməlidirlər. Müəllim onları məktəbin kitabxanasına və kompüter otağına internetdə axtarış eləmək üçün göndərir. Yəni deyir ki, orada araşdırma edə bilərsiniz. Şagirdlər həftə sonu kitabxanada və internetdə axtarış edirlər. Növbəti dərsdə kimin fikirlərinin daha dolğun olmasına səs verməklə qərar verilir. Çox gözəl sualdır. Həm burada mən baxanda tənqid təfəkkür görürəm, həm mən burada baxanda informasiya savadlılığı görürəm, həm burada mən baxanda deməli texnologiya savadlılığı görürəm. Baxaq indi gəlin cavablarımıza görə bizdən nə istənilir? İnteqrasiyaya aid. Bax, mən sizə dediyim suallardan da hər bir mövzuya aiddir. Baxaq indi biz sizdən cavablarımıza görək
hansı cavablarımız var? Burada demək dedik ki, şagird internetdə axtarışa gedəcək. Bu bizdə rəqəmsal savadlılıq da ola bilər. Bu bizdə həmçinin də ki, müəllim olaraq axtarış üçün göndərib informasiya savadlığı da ola bilər. Ən dolğun qərar verilməlidir, amma tənqid təfəkkür də ola bilər. Baxaq cavablarımıza. A bəndə nə deyir ki, bunu bu cür açmışam ki, belə qoymayanda tam düzgün cavablar görsənmir. Bir də arxa fona qayıda bilmədiyim üçün bu cür açıram, üzrlü sayın. İndi amma tam hər şeyi sizə izah edəcəm. Deyir ki, şagirdlərdə fənn-üstü inteqrasiya. Bəli, düzgündür. Çünki uşaqlar bunu dərsdən sonra etməlidirlər. Fənn-üstü var. Fənarası əlimdə idi. Fənarası inteqrasiya. Bəli, fənarası inteqrasiyada var ki, zəlzələ ilə bağlıdır, coğrafiya ilə bağlı mövzudur. Tarix araşdıracaqlar, slayd hazırlayacaqlar, informatika ilə bağlıdır, düzgündür. Burası da var. Fənn-üstü də var, fənarası da var. Deyir, məntiqi təfəkkür formalaşır. Həmçinin də ki, rəqəmsal savadlılıq da inkişaf edəcək. Rəqəmsal düzgündür, amma axı məntiqi təfəkkür yoxdur. Məntiqi təfəkkür yoxdur, sübut isbat var. Ola bilər cümləmizdə məntiqi var, amma burada tənqidini də qeyd etsəydi, qismən biz bunu düzgün götürərdik. Əgər cümləmizdə həm məntiqi, həm tənqidi varsa, mütləq cavabımız ən böyük olan tənqid təfəkkürdür. Çünki ən doğruluğuna qərar verməliyik. A bəndimiz yanlışdır. Baxaq indi düzgün cavabımıza. Tənqidi təfəkkür var, fənn-üstü inteqrasiya var, çünki dərsdən sonra deyirlər. Fənarası var, tarix var, coğrafiya var, informatika var. Müəllim bunları məlumat yığmaq üçün göndərir. Bir də informasiya savadlığı var, düzdür. Baxaq indi növbəti səhv cavablarımıza. Deyir, media savadlığı var, elmi kompetensiya var, yalnız fənn-üstü var. Axı yanlışdır, bu da fənn-arası da var idi. Sonra deyir, müəllim şagirdlərdə praktik təfəkkürü inkişaf etdirir. Onlarda inteqrasiya bütün növləri formalaşır. Mədəni məlumatlılıq inkişaf edir. Axı burada mədəni məlumatlılıqla bağlı heç bir nüansa biz rast gəlmirik. Ona görə bəndimiz yanlışdır. Düzgün cavabımız B, ikinci bənddir. Axırıncı suala baxırıq. Deyir, bir qrup şagird 3 fərqli təcrübənin, bir qrup şagirdə 3 fərqli təcrübənin nəticələri verilir. Bu nəticələr bir-birindən çox fərqlənir, amma içində gizli əlaqə var. Bir şagird bütün məlumatları yan-yana qoyur, fərqlərə baxır, oxşarlığı çəkir, ən sonda bunların hamısı eyni prosesə bağlıdır deyib ortaq qaydanı özü çıxardır. Deməli, şagird bir-iki nümunəyə baxır, nəticələrə baxır, onların hamısı üçün bir ortaq qayda çıxardır. Mən deyirəm ki, şagird burada sanki bir induktiv düşünməyə gedib, amma cavablarımıza baxaq. Deyir, şagird əvvəlcə ümumi qaydanı deyir, sonra onu məktəbdə baş vermiş konkret hadisəyə tətbiq edir. Konkret hadisəyə eləmir axı. Bir hadisədən deyir, ümumidən gedir bir hadisəyə. Ümumidən axı bir də nəyə getmək yoxdur. Bu ortaq qayda çıxardır. Nümunədən qaydaya gedir. P bəndində 3 dənə nümunəni müqayisə edir, heç kimin demədiyi ortaq cəhəti özü tapır və ümumi prinsip yaradır. Bəli, cavabımız B bəndidir. Xüsusidən üst nümunədən getdi ümumiyə. Düzgündür. Baxın, deyir ki, 3 fərqli. 3 dənə nüansdan gedib bir nüansa. İnduksiya var. Düzdür. C bəndində şagird təcrübə nəticələrinə baxmadan real həyatda istifadə etdiyi bir üsulla məsələni sadəcə tətbiq edir. Məsələn, tətbiq etmək yoxdur. Real həyata aid heç nə yoxdur burada. C bəndi yanlışdır. Deyir, şagird bu niyə belə olur sualının səbəbini axtarır. Belə bir nüansımız yoxdur bu da. Deyir, uşaq cavabı tapır ki, öz tapır cavabı. Sual qalmır beynində. Y bəndində şagird təcrübəni yox, daha çox ədalət, zaman, sonsuzluq kimi qeyri-maddi anlayışlar düşünür və onları təsvir etməyə çalışır. Bəli, təcrübən düşünmür. Bəli deməkdə, bəli deyirəm mən də. Təcrübə söhbəti yoxdur burada. Ədalət yoxdur, sonsuzluq kimi yoxdur. Abstraktlıq burada heç nə yoxdur. Mücrəyət varlıqlar yoxdur. Konkret xüsusidən gedib ümumiyə. Bu da oldu bizdə induktiv düşünmə. Cavabımız da olur düzgün olaraq B bəndi. Yəni bu da bizim sizdən axırıncı sualımızın izahı idi. Hər bir sualımız əsər qəbul tipli sualdır, mükəmməl testlərdir. Sadəcə test bu cür açıldığı üçün, səsimdə ola bilər ki, xəstəyim deyə problem olduğu üçün üzrlü sayın. Hələlik növbət dəfə testlərimizdə görüşənə qədər.